Novruz bayramınız mübarək. Ənənəmizə sadiq qalaraq bu Novruzda da Gəncədə əməkdar artist Abbas Bağırovun ocağında qonağıq. Novruz birlik və bərəkətin rəmzi, köklərimizdən gələn bahar müjdəsidir. Sevilən müğənnimiz öz qonaqpərvərliyi ilə bayramımıza bayram qatdı. Elimize bahar geldi, könlümüze bahar geldi. Dostlarına olan sevgisini, Dostlar əhatəsində keçirilən bayram, ailə əhatəsində keçirilən bayrama bərabərdir. Övladlarına qayğısını sevənləri ilə bölüşdü. Mənim üçün əsas onların sağlamlığı vacibdir. Novruz sevincini sənət dostları ilə paylaşaraq sazı əlinə götürüb ən gözəl arzularını dilə gətirdi. Arzu edirəm ki, evlərinizdə hər zaman işıq yansın, süfrəniz ruzi bərəkətlə bol olsun. Novruz əhval-ruhiyyəli evdəkilərə salam. Bugün 18-də Xəzərdə. Yayımın sponsoru Angelor Boğa Sprey. Maraqlıdır, mən 30 il oranı qurcalayıram, orada qurcalıyorum. Zarafatları duzlu, atmacaları şirin. Axarey, maxarey. Budur. İndi nətər çıxarmısan, elə geyindir. Baxmaqla doymaq olmur, olarsız bayram olmur. Oğlunuz Moskvadan gəlir. Gəlir, hə, tapdığım gəlir. Denən kəndin Burak Özçiviti gəlir. Bu Novruzda Komedixana ilə əhvala əhval qataq. Ya обожаю тебя, mama, ты просто дурацкий ты. Deyir, deyəsən duraçkı tax, nə dedim ha? Düşəyli məni burada başa düşən yox. Ən sevilən səhnələr, yadda qalan obrazlar. Mənim anam gecələr yatmayıb, gündüzlər dincəlməyib. Qardaş, bu yuxusuz qalan anaya oxşamır. Bitməyən gülüş. Elə oxuyursan ki, elə bil it yoldan keçəndə maşın vurur. Komedixananın bayram bayrama qarışıb konserti. Bu axşam 22-də. Deyirəm ki, maraqlıdır. Maraqlıdır, maraqlıdır. Mən nə deyirəm? Xəzərdə. Hər şey bir təsadüfdən başlayır. Sənə bir işə düşüb. Nə olar? Gedək də ora elçiliyə. Oğurlanan saatın izi çox qaranlıq məqamlara aydınlıq gətirir. O saat çox bahalı saatdır. Onun 70-80 min qiyməti var. Sən demə mənim başımı fırlayıb ucuz qiymətə onu məndən alıb. İndi mən öz halal malımın dalınca getmək istəyirəm. Nə deyirsən? Getmək istəyirsən məndən? Sirlər, şübhələr, etiraflar. Mən sizin kimi qadın görməmişəm. Yalvarıram, mənə yox deməyin. Zamana borclu qalanların ən ağır sınağı. İçəridən əlli başlı qırğın gedirik. Nəsə borc söhbətidir. Borc filmi. Sizin rəhmətlik ərinizin mənə 45 min manat borcu qalıb xanım. Televiziyada ilk dəfə 23 mart 23:50-də Xəzərdə. Yayımın baş sponsoru Tayga Ticarətin təqdim etdiyi Hacı Seylon çayları və Şah Plov düyüləri. Xüsusi sponsorları Bafuri kapsulları, Zerə Olives, Sleepy, Bizon Ice Coffee. Duygu dolu bir gecə, musiqi aləminin parlaq səsi. Səhnəmizin əsrarəngiz leylisi. Ruh oxşayan ecazkar avazı. Xalq artisti Nəzakət Teymurova Qal Sənə Qurban adlı solo konserti ilə. ...26 mart 23:50-də Xəzərdə. Yayımın sponsorları Slavyanka suları və Lodi uşaq bezləri.